farklı bir mekanda, farklı bir yerde bugün seyahatimize başlayacak. Ve burada bir çay var, oranı keçdikdən sonra bize deyiblər ki, bu seyahatte ilk dayanacağımız burada gördüğünüz güzel səfalı bir yerde gördüğünüz bir küçük istirahat mərkəzi var. Bu marşrutta burada bir kent görürük. Bu kentin adı Dəvrə Dibidir. Burada o kadar güzel yerler var. Saysız hesabsız burada turizm, istirahat mərkəzləri tikmək üçün imkanlar var. Mən iş adamlarına da səslənirəm. Gəlsinlər, tanış olsunlar. Biz indi hündür bir yerdəyik və gördüyünüz gibi çox çətin bir şərtlərdə, çox çətin bir şəraitdə buraya qədər gəlib çıxmışıq. Buradan üzü aşağı çox təhlükəli bir yolla gələcəyik. Operatorlarımızı yolda itirməsək yaxşı olar. Səyyahın ekstremal buraxılışı, ekstremal səyahəti son həddində davam edir. Yerik meşələrində belə möcüzəvi ağaçlar bəlkə də çoxdur. Və gördüyünüz kimi çox çətin şərtlərdə biz qayaların üstü ilə başqa yol yoxdur çünki burada. Hələ asfalt çəkməyiblər bura. Çətin yolun sonuna gəlib çıxırıq. Nəhayət, necə deyərlər, bayaqdan çəkdiyimiz əziyyət öz nəticəsini verir. Əziz tamaşaçılar, sizə vəd elədiyimiz kimi, səyyah kollektivinə sizə vəd elədiyi kimi budur. Həmin Hacı Şəlaləsi. Gördüyünüz kimi, fərqli bir məkanda, fərqli bir yerdə bugün səyahətimizə başlayacaq. Bugünkü səyyah digər səyyahlardan çox fərqli olacaq. Soruşa bilərsiniz ki, niyə? Ona görə ki, biz bugün hər hansı bir kəndi, hər hansı bir belə deyək, yaşayış məskənini deyil, bəlli bir marşrutu sizə tanıdacaq. Bu marşrut Lerik rayonunun ərazisindədir. Piran kəndinin içərisindən belə deyək, üzü yuxarı qalxdığınız zaman, bax gördüyünüz çox belə qəribə, maraqlı yollarla gəlirik və burada bir çay var, oranı keçdikdən sonra bizə deyiblər ki, yuxarıda çox maraqlı bir şəlalə var. Cəmaat arasında haqqında, bu şəlalə haqqında çox maraqlı söz-söhbətlər gəlsin. Bəziləri deyir ki, oraya gəlib çıxmaq çox çətindir. Bəziləri deyir, 20 metrdən həmin şəlalənin səsini eşitmək mümkündür. Bəziləri isə bu şəlalənin 70 metr hündürlüyündə olduğunu deyirlər. Və biz də səyyah komandası olaraq qərara aldıq ki, bu səyahətimizi məhz bu şəlaləyə gedən marşrutda hazırlayaq. Yəni, bu marşrut üzrə qarşımıza çıxan kəndlər haqqında sizə məlumat verəcəyik. Bütün bu səyahətimizin sonunda sizə o şəlaləni, o möhtəşəm şəlaləni göstərməyə çalışacaq. Beləliklə, yerinizdə möhkəm-möhkəm oturun. Çox maraqlı bir səyyah sizi gözləyir. Bir yerə gözünüzü qaçırmayın. Qısa bir aradan sonra səyyahla birlikdə Lerik rayonu ərazisində gözəl bir səyahət eləyəcəyik. Bir yerə ayrılmayın. El arasında Hacı Şəlaləsi kimi tanınan bu 70 metrlik şəlalənin belə deyək də, gedib görmək üçün başladığımız bu səyahətdə ilk dayanacağımız burada gördüyünüz gözəl səfalı bir yerdə gördüyünüz bir kiçik istirahat mərkəzi var. Bu istirahat mərkəzi yerin yaranıb. Və bu istirahat mərkəzinin belə deyək də, rəhbəri Salam Əleyküm. Necəsiniz? Hikmət ağayə, sağ ol. Hikmət bəy. Səyyah kollektivi istəyir gedib o Hacı Şəlaləsini görsün. Və burada da ilk dayanacağımız sizin bu istirahat mərkəzinizdir. Kafe Şəm. Bəli, bəli. Yeni açmışsınız. Hikmət bəy bizə çayla qonaq elədi və bizə bu səyahətimizdə bələdçilik eləyəcək. Necə deyərlər, burada mobil telefonlar belə tutmur, hər şeydən uzaq, burada gəlib istirahat edə bilərsiniz, çox gözəl bir yerdir. Beləliklə, biz öz səyahətimizə başlaya bilərikmi, Hikmət bəy? Bəli. Bəli, beləliklə, öz səyahətimizə davam edəcəyik, siz də ekranlarınızın qarşısında oturub bu səyahəti izləyin. Beləliklə, kollektivimiz, necə deyərlər, öz maşınlarına minir, biz səyahətimizə qısa bir aradan sonra davam edirik.
darina rin narina rina nay. Hacı Səlaləsinə getdiyimiz bu marşrutda burada bir kənd görürük. Bu kəndin adı Dəvrə Dibidir. Dəvrə Dibi kəndi hardasa 50 evdən ibarətdir. Bu belə deyək də dağlara gedən, dağ kəndlərinə gedən yolun kənarında yerləşir. Bu gözəl kənddə ətrafda gördüyünüz kimi təpələrlə, kiçik təpələrlə əhatələnmiş və təpələrin üstündə də meşələr var, yaşıl bir yerdir, baxmayaraq ki, hava istidir, amma burada sərin bir meh əsir. Burada hər şey var, təbiət bura hər şeyi verib. Meşə verib, necə deyərlər, gözəl hava verib, çay verib, nə bilim, hər şey. Çox gözəl burada hava var və sizi də bura dəvət edirəm, gəlin burada istirahat edin. O, belə deyək də, daş binalardan biraz çıxın və təbiətin qoynuna gəlin. Beləliklə, bizim Dəvrə Dibi ilk dayanacağımızdır. Bundan sonra yuxarı qalxdıqca mən sizi kəndlərlə tanış eləyəcəm. Buranın yolu biraz çətindir. Hesab edirəm ki, inşallah gələcəkdə burada turizm mərkəzləri tikiləndə burada gözəl yol salınacaq ki, turistlər bura rahat gəlib çıxa bilsin. Amma burada xüsusi cip maşınları ilə və Niva maşınları ilə və yəni dağ şəraitinə uyğunlaşdırılmış maşınlardan istifadə edərək siz bura gəlib çıxa bilərsiniz. Beləliklə səyahət davam edir. Hörmətli tamaşaçılar, gördüyünüz kimi Hacı Şəlaləsinə gedən yolumuzda çox maraqlı bir yerdə dayanmışıq. Buralar çox gözəldir. Bu mənzərəyə sadəcə bir dənə tamaşa eləyin. O qədər gözəl mənzərədir ki, sözün əsr mənasında adam heyrətə gəlir ki, Azərbaycanın belə gözəl dilbər gürşələri var. Mən bələdçimizdən soruşmaq istəyirəm. Bax, bu gördüyümüz kənd hansı kənddir? Qələbin kəndidir. Qələbin kəndidir. Bizim gedəcəyimiz Şəlalə Qələbinlə hansı kəndin arası? Dico kəndinin altı, kəndi. Qələbinin arası. Aha. Dico kəndi bu təpənin arxasındadır, elə mi? Operatorumuzdan xahiş edir o təpəni bizə göstərsin. Gördüyünüz kimi önümüzdə duran bu təpənin arxasında Dico kəndidir və Qələbin kəndinin arasında yerləşir Şəlalə. Burada bu qədər gözəl yerlər var. Saysız hesabsız burada turizm, istirahat mərkəzləri tikmək üçün imkanlar var. Mən iş adamlarına da səslənirəm. Gəlsinlər, tanış olsunlar. Və Azərbaycanımızı, cənub bölgəmizi, necə deyərlər, bir turizm cənnətinə çevirək. Bura çox gözəldir və hesab edirəm ki, ekranları qarşısında olan tamaşaçılarımız da bax, buradakı gözəllikləri görmək istəyəcəklər. Beləliklə, səyyah öz yoluna davam edir. Biz Hacı Şəlaləsini sizə bələdçimizlə birlikdə göstərməyə yollanırıq. Birazdan görüşəcəyik. Gördüyünüz kimi bir mənzərəli yerdə yenə dayandıq. Bu Dico kəndinə gedən, bax bu yol Dico kəndinə gedir. Yol demək olarsa bura, təxmini demək olar ki, təpənin üzərinə çıxırsınız. Amma buradan bizim, belə deyək də, Lənkəran şəhəri də görünür uzaqdan. Baxın, hörmətli tamaşaçılar, buradan gördüyünüz kimi Lənkəran şəhəri də buradan apaçıq görünür. Çox hündür bir yerdir. Burada görünən o kənd hansıdır? Lənkəran, Şovu, Rıvo. Şovu ilə Rıvo kəndləri görünür Lənkəranda. Biz indi hündür bir yerdəyik və gördüyünüz kimi çox çətin bir şərtlərdə, çox çətin bir şəraitdə buraya qədər gəlib çıxmışıq. Burayı yenə təkrar edirəm. Çox istəyərdik ki, bura doğru dürüst yol çəkilsin və turistlər də gəlib buraya çıxa bilsin. Buradan üzü aşağıda çox təhlükəli bir yolla gələcəyik. Operatorlarımızı yolda itirməsək yaxşı olar. Yəni, bura çox ekstremal, belə deyək də, bir səyyah çəkəcəyik bu dəfə. Beləliklə, səyyah çox təhlükəli bir yerlə, bax, öz səyahətinə davam eləyir. Bu şəlaləyə gedən yol həddindən artıq təhlükəlidir. Gördüyünüz kimi operatorumuz tərəddüdlə aşağı düşür. Ehtiyatlı olmaq lazımdır burdan. Çünki hər an yıxıla bilərsiniz. Amma bu səyahı qorxutmur və biz öz səyahətimizə davam edirik. Belə bir söz var ki, igidin adını eşit, üzünü görmə. Biz isə bu şəlalənin adını eşitmişik, haqqında olan əfsanələri də eşitmişik, amma üzünü hələ görməmişik. Bəlkə də bir çoxlarınız da görməyib indi, amma biz o şəlaləni sizə göstərəcəyik. Bu şəlalənin adı niyə Hacı Şəlaləsidir? Maraqlı bir sualdır.
Biz bunu soruşduq öz bələdçimizdən, o bizə dedi ki, burada yerli əhalinin arasında bir hacı adında bir insan olub. Bu insanın bir xanımdan xoşu gəlib. O xanım ona belə deyək ki, ürəyini verməyib. O isə onu aldatmaq üçün deyib ki, gedək məşədə mən sənə maraqlı bir şəlalə göstərəcəm. Və həmin xanımın həyat yoldaşı bu hadisəni bilib və həmin hacını həmin şəlalədən atıb. Buna görə el arasında buna məhz hacı şəlaləsi deyirlər. Yəni, bütün bu rəvayət bir yana qalsın, amma bura həqiqətən də çox gözəl bir yerdir. İnanırım kollektivimiz, çəkiliş qrupumuz bu meşənin içərisində özlərini sanki tamam dünyadan təcrid olunmuş bir yerdə hiss eləyirlər və bura həqiqətən də çox gözəl yerdir. Gördüyünüz kimi çox ekstremal bir yerdəyik və bu ekstremi özümüz hiss eləyirik. Bax, bu ağac kötüyün üstündən, çayın üstündən keçdiyində damarlarınızda necə deyərlər, hemoqlobinin artdığını hiss eləyirsiniz və bu da ləzzət eləyir insana. Çox ekstremal bir səyahatdır bu. Bizdən ayrılmayın. Bu hissləri birbaşa bu kötüyün üstündən keçəndə, aşağı çaya baxanda həqiqətən də damarlarınızda adrenalin yüksəlir və bu da həqiqətən də xoşdur. Beləliklə səyahat davam eləyir. Səyyahın ekstremal buraxılışı, ekstremal səyahəti son həddində davam eləyir. Çox qeyri-adi məkanlardan keçirik biz. Burada çox qəribə körpü var bir dənə. Mən hələ belə deyək də, ömrümdə belə maraqlı körpü görməmişdim. Və təbiətin möcüzəsi. Gördüyünüz kimi buradan axıb gələn dağ çayı və onun üstərisində bir körpü, qeyri-adi bir körpüdür bu. Düzdür, biraz da qorxuludur. Amma buna dəyər, inandırım sizi, bura çox gözəldir. Buranın turizm potensialı haqqında biraz danışmaq istəyirəm. Burada, belə deyək də, qayaya dırmanma, alpinizmin qayaya dırmanma hissəsi ilə də məşğul olmaq olar, yəni turistləri bura cəlb etmək üçün. Baxın, görürsünüz nə qədər sal maraqlı qayalar var, elə burada bir... Necə elə təbiətin bu gözəl qoynunda, bax bu qayaya dırmanmaq da turistlərə bir xidmət kimi təqdim oluna bilər ki, onlar gəlib ekstremal idman növü kimi məşğul olmaq istəyənlər, bax burada qayaya dırmana bilərlər. Çox maraqlı burada yerlər var, hər birinizi dəvət edirəm. Əgər bir az ekstrem yaşamaq istəyirsinizsə, buyurun gəlin Hacı Şəlaləsini görün. Biz hələlik şəlaləyə doğru getməyə davam edirik, səyahat davam edir. Bizdən ayrılmayın. Haydarin narin nanay,
Haydarin narin nanay. Haydarin narin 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 nanay. Hörmətli tamaşaçılar, yolumuzun üstündə çox maraqlı bir ağacı gördük. Gördüyünüz kimi ağacın aşağısı bütövdür, ortası aralıdır. Ondan sonra yenə birləşərək artıq böyük ağac yalanı figurası çox maraqlı bir ağacdır. Lirik meşələrində belə möcüzəvi ağaclar bəlkə də çoxdur. Amma bütün bunların hamısını gəlib lazımdır, məncə. Bizim şəlaləyə doğru davam edən səyahətimiz davam edir. Və gördüyünüz kimi çox çətin şərtlərdə biz qayaların üstü ilə, başqa yol yoxdur çünki burada, hələ asfalt çəkməyiblər bura. Onun üçün biz burada, bax belə çətinliklə bu yolumuz davam edir. Hər an aşağı düşmək təhlükəsi var, ətrafda cici tikanlar var, adamın qolunu da dalıyır. Amma biz hər çətinliyə baxmayaraq öz səyahətimizə davam edirik. Və hesab edirəm ki, sizə buna baxmaq xoşdur. Bayaqdan sizə vəd elədiyimiz şəlaləyə artıq çatmışıq. Və o möhtəşəm anı indi sizə göstərəcək operatorumuzla birlikdə çox çətin bir yol qət eləyərək Hacı şəlaləsinə yaxınlaşırıq. Şəlaləyə çox az qalıb, çox az qalıb. Demək olar ki, o bizim yanımızdadır. Beləliklə, el arasında Hacı şəlaləsi kimi məşhur olan o şəlaləri indi birazdan sizə göstərəcəm. Operatorumu dəvət edirəm yaxına. Bu çətin yolun sonuna gəlib çıxırıq. Nəhayət, necə deyərlər, bayaqdan çəkdiyimiz əziyyət öz nəticəsini verir. Və beləliklə o möhtəşəm şəlaləni sizə təqdim edirəm, hörmətli tamaşaçılar. Bu gözəl görüntüləri görməyə dəyərdir. Bayaqdan həddindən artıq çox əziyyətli bir yer qət eləyərək gəlib çıxdıq nəhayət o şəlaləyə. Bu görüntüləri görməyə dəyərdir. Şəlalə axaraq dərənin ortasında bir yerə dolur. Və şəlalənin arxasında bir mağara kimi bir yer də var. Hər halda orada belə deyək də, o tərəfdə də mağaralar var. Çox maraqlı mağaralardır gördüyünüz kimi. Çox maraqlı, çox gözəl bir yerdir bura. Hər birinizi dəvət edirəm. Burada həqiqətən də necə deyərlər, bu qədər yolu qət eləməyə dəyərdir, bu şəlaləni görməyə dəyərdir. Səyyah öz missiyasını yerinə yetirdi. İndi aşağıda şəlalənin yanına da düşüb sizdən, sizinlə danışacaq. Qısa bir aradan sonra biz şəlalə ilə çox yaxın bir təmasdayıq. Əziz tamaşaçılar, sizə vəd elədiyimiz kimi, səyyah kollektivinin sizə vəd elədiyi kimi budur. Həmin Hacı şəlaləsi. Biz artıq onun düz yanındayıq və siz onu hardan axıb bura töküldüyünü maalesef görə bilmirsiniz. Bu çox gözəl bir şəlalə də həqiqətən də deyilən qədər vardır. 70 metr hündürlükdən.
Bura şalale dökülürmüş ve çok güzel bir yeriymiş bura. Etrafı nice derler, kayalarla örtülmüş bir yerdi bu şelale. Çok güzeldi. Burası sizi de davet edilir. Ve seyyah komandası öz şelale macerasını burada başa vurur. Gelen Canıb bölgesinin daha maraqlı yerlerinde görüşme ümidiyle, daha ekstremal, daha maraqlı mekanlarında görüşme ümidiyle Allah'a emanet olun. We'll be right back.